Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İran hökumət qüvvələri Zəncandakı aksiyalarda iki gənci öldürdü. Güney Azərbaycanın Zəncan şəhərində keçirilən etiraz aksiyalar zamanı İran hökumət qüvvələrinin açdığı atəş nəticəsində iki gənc həlak olub. Report xəbər verir ki, məlumatı Günas TV yayıb. Bildirilib ki, Mehdi Musevi və Mehrdad Qurbani adlı gənclər sentyabrın 21-i axşam saatlarında Zəncan şəhərində Məhsa Əmininin qətlinə etiraz aksiyasında iştirak ediblər. Nümayişə hakimiyyətin güc strukturları zorakılıqla dağıdıb. Aksiyacılara odlu silahdan atəş açıldığı da vurgulanıb. Məlumata görə son günlər baş verən etiraz aksiyaları zamanı çoxlu sayda insanın güllələnərək qətlə yetirilməsi ilə bağlı fərqli rəqəmlər bildirilsə də, indiyədək hökumət qüvvələri tərəfindən öldürülən 36 nəfərin kimliyi təsdiqini tapıb. İnsan haqları müdafiə təşkilatları ağır yaralıların çoxluğuna görə ölü sayının artacağı ehtimalının yüksək olduğunu söyləyirlər. Qeyd edək ki, İranın Kürdistan ostanından yaxınlarını ziyarət etmək üçün paytaxt Tehrana gələn Məhsa Əminə adlı gənc qadın hicaba düzgün əməl etmədiyinə görə əxlaq polisi tərəfindən saxlanılıb, döyülərək vəhşicəsinə öldürülüb. Bu səbəbdən ölkədə etirazlar səngimir və hazırda onlarla ostan və şəhərdə nümayişlər keçirilir. Etiraz aksiyaları Güney Azərbaycan şəhərlərində də geniş vüsət alıb. Polislə vətəndaşlar arasında mütəmadi toqquşmalar baş verir. ABŞ Maliyyə Nazirliyi isə Məhsa Əminin öldürülməsinə görə İranın Əxlaq Polisi İslam Respublikasının quru qoşunları komandanı General Kümər Seydəri və daha 5 vəzifəli şəxsi sanksiya tətbiq edib. Xatırladaq ki, ötən gün İranda Güney Azərbaycanlı fəal Məlikə Qaragözlü də 4 il 4 ay müddətinə azadlıqdan məhrum edilib. O, iyulun 13-də məcburi icabı etiraz olaraq yaylığını başından açıb yerə atdığı videonu paylaşdıqdan sonra təhlükəsizlik məmurları tərəfindən həbs edilib. Xocalıda ermənilərin bastırdığı tələminə aşkar edildi foto. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri azad edilmiş ərazilərimizin minalardan təmizlənməsi istiqamətində fəaliyyətlərini davam etdirir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Erməni hərbi birləşmələri tərəfindən Xocalı rayonu istiqamətində bastırılmış Ermənistanda istehsal edilmiş piyada əleyhinə Müdafiə Nazirliyi minalarının ibarət 5 ədəd tələminə aşkar edilib. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən aşkar olunan minalar çıxarılaraq daşınıb və təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Paşinyan İlham Əliyevdən xahiş etdi, onu mənə göstərim. Ermənistanın baş naziri Nikol Paşinyan BMT Baş Assambleyasının 77-ci sessiyasında çıxış edib. O çıxışında sentyabrın 12-sindən 13-ünə keçən gecə Azərbaycanın Ermənistana hücumundan danışıb. Onun sözlərinə görə Azərbaycan Ermənistan ərazisinin bir hissəsini işğal etməyə hazırlaşır. Paşinyan İlham Əliyevə xahişlə müraciət edərək Bakının tanıdığı Ermənistanın xəritəsini göstərməsini istəyib. Siz Ermənistanın ərazi bütövlüyünü tanıdığınız və ya tanımağa hazır olduğunuz Ermənistan xəritəsini göstərə bilərsinizmi deyə Paşinyan Azərbaycan prezidentinə müraciət edib. O Azərbaycanın Qarabağdakı separatçıların bütün nümayəndəliklərini blokladığı barədə də şikayət edib. Paşinyan beynəlxalq ictimaiyyətə Ermənistan və Azərbaycan sərhəddində missiyalara cəlb etməyə çağırıb. Azərbaycan fəal şəkildə Ermənistanın bütün cənub və şərqinin eləcə də Ermənistanın paytaxtı İrəvanın ona məxsus olduğunu bəyan edir, Paşinyan deyib. Erməni mediası isə onsuz da günü Qara Paşinyanı növbəti biabırçılıqda ittiham edib. Bu tam biabırçılıqdır. BMT-də Paşinyan İlham Əliyevdən Azərbaycanın tanımağa hazır olduğu Ermənistanın xəritəsini göstərməyə xahiş edib deyə media baş naziri tənqid atəşinə tutub. Ermənistanla sərhədlərin müəyyənləşməsi üçün hansı xəritə əsas götürülməlidir? Ümumilikdə Ermənistan istər sərhədlərin delimitasiya və demarkasiyası, istərsə də sülh müqaviləsi istiqamətində çox ciddi problemlər yaradır. Ön şərtlər irəli sürüb sərhəddə təxribatlar törədirlər. Eləcə də İrəvan hər dəfə fərqli açıqlamalar verib vəziyyəti dəyişdirməyə çalışır. Bu sözləri Yeni Sabah azı açıqlamasında Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin Xarici Siyasət Şöbəsinin müdiri Cavid Vəliyev deyib. O, Prezident Əliyevin sentyabrın 21-də Laçında sərhədlərin müəyyənləşməsinə dair səsləndirdiyi fikirlərə münasibət bildirib. Xatırladaq ki, dövlət başçısı Azərbaycanın sərhədlərin təyin edilməsi üçün bütün xəritələrə sahib olduğunu vurğulayıb. Öz növbəsində Vəliyev deyib ki, bu məsələni iki şəkildə şərh etmək olar. Birincisi, Ermənistanda belə görüş hakimdir ki, indiki geosiyasi vəziyyət onların əleyhinədir və indi heç bir razılaşmaya gedilməməlidir. Regiondakı vəziyyət nə vaxt lehimizə dəyişilərsə, onda Azərbaycanla görüşmək olar. İkinci baxış bucağı budur ki, ölkə daxilində təftiş edici qüvvələrlə diasporun təsiri güclüdür. Əgər Nikol Paşinyan hər hansı bir müqavilə imzalarsa, baş naziri istefaya göndərə bilərlər.
Ermənistanın baxış bucağından hər iki görüşdə həqiqət payı ola bilər, amma son nəticədə hər iki görüş proseslərin irəliləməsi qarşısında maneədir və rəsmi Bakı üçün o qədər də maraqlı deyil. Sərhədlərin müəyyənləşməsi üçün hansı xəritə əsas götürülməlidir? Mənə elə gəlir ki, bu məsələdə mövqeyimiz güclüdür. Göyçə və Zəngəzur daxil olmaqla indiki Ermənistanda azərbaycanlılar yaşayıblar. Cənab prezidentin onların köç məsələsinin qeyd etməsinə səbəb də budur. Ölkə başçısı belə bir açıqlama vermişdi ki, əgər Ermənistan ərazi bütövlüyümüzü tanımayacaqsa, biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacağıq. Yəni Ermənistan indiyə kimi Azərbaycanın ərazi bütövlüyünü tanıyan sülh müqaviləsinə imza atmır. Qarabağ məsələsində isə status tələbləri var. Buna görə prezident bu səbəbli açıqlamaları verir ki, 19-cu və 20-ci əsrdə azərbaycanlılar Ermənistanda yaşayıblar. 19-cu əsrdə bu bölgədə hakimiyyət Rusiya imperiyasında idi və arxivləşdirmə onlar tərəfindən həyata keçirilib. Bu sənədlər də onu göstərəcək ki, Azərbaycanlılar orada yaşayıblar və onlar da oraya geri qayıtmalıdırlar, deyə Cavid Vəliyev vurğulayıb. Üç tərəfli komissiyanın fəaliyyətindən söz açan politoloq düşünmür ki, növbəti mərhələdə sürətlənmə baş versin. Çünki əsas məsələ Qarabağ məsələsidir. Yəni, sərhəd xəttlərinin müəyyənləşməsindən daha çox Ermənistan Qarabağı Azərbaycan ərazisi kimi tanınmaqda tərəddüd edir və müəyyən şərtlər irəli sürür. Azərbaycan tərəfi deyir ki, əgər siz hər hansı bir status və yaxud muxtariyyət tələb edirsinizsə, o zaman bizim də Zəngəzurda yaşamış azərbaycanlılar üçün status və muxtariyyət tələb etmək hüququmuz var. Xatırlayırsınızsa, Brüssel görüşündən sonra prezident İlham Əliyev qeyd etmişdi ki, əgər Ermənistan şərtləri yerinə yetirərsə, noyabr ayında sülh sazişi imzalana bilər. Görünən odur ki, Ermənistan hələ də bu məsələyə dair qərar verməyib. Qısası üç tərəfli komissiyanın bundan sonrakı fəaliyyətində də eyni durğunluq özünü göstərəcək. Görüşəcəklər, amma inanmıram, hər hansı bir nəticə olsun. Ermənilər Tovuz, Kəlbəcər və Daşkəsəni atəşə tutdu. Sentyabrın 22-si saat 23:45-dən sentyabrın 23-ü saat 08:30-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı Basar-Keçər rayonunun Yuxarı Şorca, Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərinin ordumuzun Tovuz rayonunun Köxanəbi, Kəlbəcər rayonunun Keçtək və Barmaqbinə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Yeni Sabah Azər Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Sepahdan Azərbaycana qarşı sərsəmlikdə qurdların və kəftarların İran İnqilab Keşikçiləri Korpusuna məxsus gizli bülleten Telegram kanalında İranda əxlaq polisi tərəfindən öldürülmüş Məhsa Əmini ilə Zəngəzur dəhlizi məsələsinin bir planın tərkib hissəsi olduğu iddia edilib. Yazıda Azərbaycan, Türkiyə və İsrailin İranın şimal-qərbində sərhədlərin dəyişdirilməsi ilə məşğul olduqları, bununla da Zəngəzur dəhlizini İran və Ermənistanın nəzarətindən çıxararaq İranın Avropa ilə əlaqəsini kəsməyə çalışdıqları yazılıb. Məşhum Azərbaycan, Türkiyə və İsrail üçbucağı Zəngəzuru ələ keçirə biləcəkləri halda NATO Xəzər dənizinə girəcək və bununla da öncədən planlaşdırıldığı kimi İranın parçalanmasına start veriləcək deyə Sepahın bülletenində iddia edilib. Bülletendə Məhsa Əmininin öldürülməsinin adı çəkilən ölkələrin planları əsasında olduğu və beləliklə Sepah və ordunu daxili toqquşmalarla məşğul edərək Zəngəzuru işğal etməyə çalışıldığı deyilir. Yazıda bu istəyə qismən nail olunduğu İran Silahlı Qüvvələrinin daxildəki etiraz aksiyalarının qarşısını almaq üçün cəlb edildiyi və bununla da sərhədlərdə hərbi gücün yetərincə qalmadığı qeyd olunub. Əgər İran yeni bir müharibəyə cəlb edilərsə, ölkənin parçalanması qaçılmazdır. Bir ölkənin ordusu eyni vaxtda bir neçə cəbhədə savaşa bilməz. Kürd separatçılar qərbdən pantürkistlər Təbrizdən Əl-Əhvaz qruplaşması əhvazda Səudi Ərəbistanın dəstəklədiyi təkfirçilər Sistan-Bəluçistanda və Habilə Kürüşpərəslər mərkəzdə ayrılmaq üçün istiqlal bayrağı qaldırıblar. Kurdların və kaftarların ulama səslərini işitmirsiniz deyə bülletində xəbərdarlıq edilib.